Tovuz Asan Həyat Kompleksinin açılışından bir il ötür. Fəaliyyət göstərdiyi müddət ərzində 200 mindən çox vətəndaşa xidmət göstərən 20 Asan Xidmət Mərkəzindən biri olan Tovuz Regional Asan Xidmət Mərkəzində müxtəlif dövlət orqanları, həmçinin özəl şirkət və müəssisələr tərəfindən 300-dən çox xidmət həyata keçirilir. Ölkə üzrə ərazi məhdudiyyəti olmadan bütün vətəndaşlara xidmət göstərən 20 Asan Xidmət Mərkəzindən biri də Tovuz Regional Asan Xidmət Mərkəzidir. Bugün Tovuz Asan Həyat Kompleksinin açılışından bir il ötür. Fəaliyyət göstərdiyi müddət ərzində 210 minə yaxın vətəndaş müraciəti qeydə alınıb. Bu kompleks fəaliyyətə başlayana kimi vətəndaşlarımız daha çox səyyar asan xidmətinin fəaliyyətindən istifadə edirdilər həm Tovuzda, həm qonşu rayonlarda. İndi isə demək olar, əksər xidmətlər üzrə qeydiyyat məhdudiyyəti aradan qaldırıldığından qeydiyyatından asılı olmayaraq əksər vətəndaşlarımız, bütün vətəndaşlarımız Tovuz Asan Həyat Kompleksinə, Tovuz Asan Xidmət Mərkəzinə müraciət edirlər və bu xidmətlərdən yararlanırlar. Tovuz Asan Həyat Kompleksində vətəndaşlara operativ xidmətlə bərabər onların asudə vaxtlarının səmərəli təşkili üçün də bir çox mərkəzlər fəaliyyət göstərir. Mərkəzdə müxtəlif dövlət orqanları, həmçinin özəl şirkət və müəssisələr tərəfindən 300-dən çox xidmət də həyata keçirilir. Uşaqların sənətidir, şəxsiyyət vəsiqəsidir, özüm mülki vəsiqədir. Yəni gəlirdim, çətinlik çəkirdim. Sonra müraciət elədim, dedilər ki, Tovuzların özündə Asan xidmət açılıbdır. Mən də müraciət elədim, gəldim bir günə həll elədim. Sağ olsunlar, yaxşı qarşıladılar. Tovuz Asan Həyat Kompleksində vətəndaşların işlərini daha da asanlaşdırılması üçün könüllülər də fəaliyyət göstərir. Bugünədək Asan Xidmət Mərkəzində 7 milyon 300-dən çox vətəndaşın 42 milyondan artıq müraciəti daxil olub. Biz könüllülər olaraq digər xidmətlərlə bərabər sorğular da keçirdik və bu sorğularda əhalinin 99,5%-nin məmnunluq əmsalının olduğunu görərək buna çox sevinirik. Bakı, Gəncə və Sumqayıtda növbəti, Lənkəran, Salyan və Naxçıvanda isə ilk asan xidmət mərkəzləri inşa olunur. 2021-ci ildə Bakıda daha 2 asan xidmət və 1 asan kommunal mərkəzlərinin açılışı planlaşdırılır. Lalə Əliyeva, Kamran Eskiparalı, Dünya TV.